Akne vulgaris bizim dilimizdə gənclik istanaqları bütün yaş qruplarında rast gəlinən, amma daha çox 12-14 yaşlarında başlayıb, bəzən 35-40 yaşlarına qədər davam edən, üzdə, sinədə, çiyində özünü göstərən kroniki iltihabı bir dəri xəstəliyidir. Aknenin əsas səbəbləri arasında böyrək, üstü vəzin və qonot hormonların sekresiyasının artması ilə əlaqədar, yağ vəzlərində yağların sürətlənməsi və bununla bağlı mikroorqanizmlərin inkişafıdır. Aknenin əsas əlamətləri daha çox üzdə özünü göstərən bağlı və açıq tıxaçlar, bundan başqa papilyoz səpkilər, bəzən irinli səpkilər, bəzən düyünlərin hansı ki içərisi irinli möhtəviyyatla dolu olan düyünlərlə özünü göstərməsidir. Aknenin diaqnostikasında əsasən həkimin gördüyü klinik əlamətlər və pasientdən toplanan anamnez vacib rol oynayır, hansı ki burada xəstənin cinsiyyəti, xəstənin yaşı və hansı müddətdir davam etdiyi önəmlidir. Akne xəstəliyində əsas səbəbi təyin edərək çox qısa müddətdə akneni aradan götürürük.